İsmayıllı rayonunda fəaliyyət göstərən Qız Qalası İstirahət Mərkəzi daxili və xarici turizm üçün əlverişli imkanlara malikdir. İsmayıllının Xanagah kəndi ərazisində yerləşən istirahət güşəsi 3 hektar ərazini əhatə edir. Buradakı 1 və 2 otaqlı kateclər, əyləncə yerləri, uşaq oyun meydançaları, ümumiyyətlə, eyni vaxtda 150-yədək turisti qəbul etmək imkanı verir. Bu marşrut üzərində yerləşən, Avropa və dünya standartlarına cavab verən hər cür təminatı olan daha bir müasir istirahət kompleksi, Green House da bu bölgəyə səfər edən qonaqların rahat istirahəti üçün uyğun məkandır. Kompleksdə eyni anda 100 nəfərdən çox insan dincələ, yaşıl təbiətin bəxş etdiyi rahatlıqdan yararlana bilər. Şəki şəhərindəki 18-ci əsrin tarixi abidəsi olan qədim Karvansaray mehmanxanası da buraya səfər etmiş yerli və xarici turistlərin ən çox can atdığı obyektlərdəndir. Mənim adım Rafael Biroviçdir. İlk dəfədir ki, Azərbaycana, Şəkiyə gəlmişəm. Mehriban sakinləri, qədim tarixi olan bu yer, bu şəhər mənim çox xoşuma gəlir və artıq əminəm ki, mən gələn il buraya yenə də dönəcəm. Şəkidə müasir üslubda tikilmiş Şəki Saray Oteli isə bu yaxınlarda istifadəyə verilib. Milli memarlıq üslubunda və yüksək standartlara uyğun ucaldılan Otel Şəki, şəhərə xüsusi görkəm verməklə yanaşı, buraya gələn xarici turistlərə, iş adamlarına, yüksək səviyyədə xidmət göstərilməsinə imkan yaradır. Burada 5 ulduz sertifikatına uyğun, eyni vaxtda 65 nəfəri qəbul edə bilən 34 nömrə, o cümlədən 3 lüks nömrə var. Flora və faunasının zənginliyi, coğrafi şəraiti, tarixi və mədəniyyət abidələrinin çoxluğu ilə turizm üçün geniş imkanlar açan Qax rayonunun ərazisindəki Yaşıl Park İstirahət Mərkəzi də 2005-ci ildən fəaliyyətdədir. İstirahət mərkəzində stadion, diskoteka, hovuz da var. Mərkəzdə eyni vaxtda 80 nəfər turist dincələ bilər. Bütün mehmanxanalar, mehmanxana kompleksləri, turizm şirkətləri, bunlar hamısı özəl sektordur. Mədəniyyət Turizm Nazirliyi isə əlbəttə ki, ölkəmizdə turizm sahəsinin siyasətini aparır və lisenziyalar, məsələn, otellərə verilir, turizm şirkətlərə lisenziyalar verilir, otellərə sertifikatlar verilir, müəyyən tədris proqramları keçirilir, müxtəlif xarici ölkələrlə əlaqələr yaradılır, həmin xarici ölkələrlə sazişlər imzalanır turizm sahəsində. Yəni ki, bu istiqamətlərdə əlbəttə ki, dövlət sektorundan özəl sektorun birgə fəaliyyəti böyük rol oynayır. Şimal istiqaməti marşrutu üzərində fəaliyyət göstərən xeyli obyekt artıq tam gücü ilə turistlərin ixtiyarındadır. Onlardan biri Quba-Xınalıq yolunun 30-cu kilometrində yerləşən Nazlı Bulaq istirahət kompleksidir. Nazlı Bulaq olduqca gözəl təbiət qoynunda yerləşir. Bu mərkəz təkcə yerli turistləri deyil, Respublikamızın qonaqlarını da böyük zövq və xoş təəssürat aldığı məkanlardandır. Şimal bölgəsinin ən gözəl məkanlarından biri də Xaçmaz rayonunun məşhur istirahət zonası Nabranda yerləşir. Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzi ilin istənilən fəslində, xüsusən də yay mövsümündə aktiv istirahət növünü seçən qonaqlarla dolu olur. Dünya standartlarına uyğun olan Atlantda vaxtı səmərəli və əyləncə ilə dolu keçirmək, eyni zamanda sağlamlığınızın qayğısına qalmaq üçün hər bir şərait var. Azərbaycanın cənub bölgəsində də son 5 il ərzində bir sıra möhtəşəm turizm obyektləri tikilərək istifadəyə verilib ki, onlardan biri də öz valehedici təbiəti, özünə məxsus mətbəxi ilə seçilən Lerik rayonundakı Relax istirahət mərkəzidir. 2006-cı ildən fəaliyyətə başlayan, ölkə başçısı İlham Əliyevin də baş çəkdiyi istirahət mərkəzi ilin bütün fəsillərində yerli və xarici turistlərə xidmət göstərir. Kompleks ailəvi istirahət üçün nəzərdə tutulmuş 65 kateç, 3 mərtəbəli, 35-1
15 iki otaqlı nömrəsi olan oteldən ibarətdir. Mərkəzin restoranı eyni anda 500 müştəriyə peşəkar qulluq imkanı verir. Lənkəranın mərkəzindəki Abqala mehmanxanası isə subtropik iqlim qurşağının bölgəyə bəxş etdiyi sünkar təbiətin qoynunda yerləşib. Təbiət qoynunda istirahət etməyə gələn qonaqlar oteldəki hər zövqə uyğun, hər cür təcizatı olan 58 otaqda gecələyə bilər. Devizi, cənnəti uzaqlarda axtarmayın olan mehmanxana, peşəkar əməkdaşları, bar, restoran, bilyard zalı, geniş konferans salonu və biznes mərkəzi ilə fəaliyyət göstərir. Nizaminin diyarı qədim Gəncədə yenicə istifadəyə verilən My Way mehmanxana və istirahət kompleksi də əvəz olunmaz xidməti ilə seçilir. Bu mehmanxana Gəncənin qonaqlarına yüksək səviyyəli otaqlar və servislə yanaşı, 24 saat fasiləsiz fəaliyyət göstərən restoran, bar, istənilən növ kommunikasiya xidmətləri də təklif edir. Turizmin inkişafı sözsüz ki, öz növbəsində bu regionların iqtisadi inkişafına gəlib çıxardacaq. Təsəvvür edin, bu günləri Azərbaycana təxminən 1 milyon adam ildə gəlir. Orta hesabla götürsək, hər Azərbaycana gəlmək üçün və burada yaşamaq üçün, burada qalmaq üçün, vaxtını keçirmək üçün ayrılan vəsaitin təxminən bir 600-800 manat arasındadır. Biz onu 600 manatı 1 milyon adama çarpsaq, vursaq, deməli, olacaq təxminən 600 milyon manat hər il Azərbaycanın dövriyyəsinə daxil olur. Onların yalnız elə 20%-a qədər müxtəlif vergilərin vasitəsilə Azərbaycan dövlət büdcəsinə daxil olur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 30 yanvar 2006-cı il tarixli Azərbaycan Respublikasının bəzi nazirliklərinin yenidən təşkil edilməsi haqqında fərmanına əsasən formalaşdırılan Mədəniyyət və Turizm Nazirliyinin xətti ilə mədəniyyətin və turizmin ayrılmaz vahid kimi təbliği sayəsində aparılan işlər davam etdirilib. Nazirliyin əməkdaşları ötən dövrdə aparılan hər bir işdə dövlətimizin dəstəyini hiss edib, ölkə başçısının imzaladığı sərəncamlar sırasında mədəniyyət və turizm sahəsinin xüsusi yerə malik olması onları daha əzmlə çalışmağa sövq edir. Turizm sahəsinin genişləndirilməsi və tarixi mədəniyyət abidələrinin qorunub saxlanılması istiqamətində xeyli işlər görülüb. 2006-cı ildə dövlət başçısı tərəfindən iki sahə, mədəniyyət sahəsi və turizm sahəsi bir dövlət qurumuna birləşdirilib, Mədəniyyət Turizm Nazirliyi yaradılmışdır. Bunun çox böyük bir əhəmiyyəti olub Respublikada həm mədəniyyətin, həm turizmin inkişafında. Yəni ki, turistlər, xarici turistlər əsasən gəlirlər hansısa bir xarici ölkənin tarixi ilə tanış olmaq üçün, onun tarixi abidələri ilə məşğul olmaq, tanış olmaq üçün. Və əlbəttə ki, mədəniyyətlə turizm sahələri, bu iki bir sahə çox əlaqələndirilmiş bir sahələrdir. Yəni ki, mədəniyyət də turizm, mədəniyyəti biz turizm vasitəsilə təbliğ edirik və turizmi də mədəniyyət vasitəsilə biz təbliğ edirik. Nazirlik turizmin inkişafını təbliğ etmək məqsədi ilə bir sıra mühüm tədbirlər həyata keçirib. Son 5 il ərzində ölkəmizin turizm imkanlarını əks etdirən 40-dan çox reklam, çap məhsulları, filmlər hazırlanıb. Respublikamızın turizm potensialını əks etdirən reklamlar xarici ölkələrdə dərc edilən bir sıra nüfuzlu turizm jurnallarında nəşr edilib. 2002-ci il aprel ayından başlayaraq Bakı şəhərində AITIF Beynəlxalq Turizm Sərgisi keçirilir. Əgər 2002-ci ildə bu sərgidə 5 ölkədən 26 şirkət iştirak edirdisə, AITIF 2008-də 28 ölkədən 65 şirkət iştirak edirdi. Ən mühüm məqamlardan biri də dünyanın bir sıra nüfuzlu beynəlxalq telekanallarında reklam çarxlarının verilməsidir.
Cənab Prezidentin şəxsi tapşırığı əsasında bu günləri Azərbaycan Respublikasının tanıtma roliki, tanıtma çarxı artıq CNN, Euronews, National Geographic, Travel Channel kimi tanınmış və turizmlə bağlı olan və o turizmə peşəkarlıq nöqtə nəzərindən və eyni zamanda böyük həvəslə maraq göstərən insanların deməli diqqətini cəlb etmək üçün. Bizim xüsusi bir internet şəbəkəsinin yaradılmasına dair işlər gedir. Bu günləri Azərbaycan saytları formalaşıb. Deməliyim ki, Heydər Əliyev fondunun da tərəfindən yaradılmış Azərbaycan saytı ona çox böyük bir köməklik göstərir. İslam dünyası ilə mədəniyyət və turizm sahələrində çoxtərəfli əməkdaşlıq münasibətləri də yüksək sürətlə inkişaf etməkdədir. 2006-cı ilin 9-12 sentyabr tarixlərində ölkəmiz İslam Konferansı Təşkilatına üzv dövlətlərin turizm nazirlərinin 5-ci konferansına sədrlik etmə hüququ əldə edib. Nazirliyin ən böyük fəaliyyət istiqaməti isə 2009-cu ildə nəzərdə tutulub. Çünki 2009-cu ildə Bakı İslam mədəniyyəti paytaxtı elan olunub. Biz beynəlxalq səviyyədə də Azərbaycanın turizm imicin genişləndirilməsinə xüsusi bir önəm veririk. Bildiyiniz kimi 2001-ci ildən etibarən Azərbaycan Ümumdünya Turizm Təşkilatının üzvüdür. Son illər 3 il müddətində Azərbaycan İslam Konferansı Təşkilatının turizm nazirlərinin konferansının sədrliyin vəzifələrini icra edirdi və mən deməliyəm ki, və bunu təvəzzükarlıqla uzaq olmağı kimi qiymətləndirməyin, çünki bu yalnız Azərbaycanın imici ilə bağlı olan bir məsələdir. İslam ölkələrinin turizm konferansının rəyinə görə heç bir sədrlik edən bir ölkənin əldə etdiyi nailiyyətlər, apardığı işlər, həyata keçirdiyi layihələr digər ölkələrlə müqayisə olunası deyil. Azərbaycan bir bu təşkilatın yenidən dirçəlməsinə, onun çox fəal işləməsinə böyük bir təkan vermiş oldu, bir sədrliyi həyata keçirdi. Turizm sənayesinin inkişafında xüsusi yer tutan kadrlar və onların peşə hazırlığı məsələsi daim diqqət mərkəzində saxlanılan məsələlərdən olub. Bizim şirkətin, turizm şirkətinin əməkdaşları olduqca işlərinə peşəkar yanaşırlar və günü-gündən öz peşə hazırlıqlarını artırırlar. Əlbəttə ki, 5 il bundan öncə, yəni bu 5 illik bir dövrə biz nəzər salsaq, görərik ki, Azərbaycanın turizm sektorunda inkişaf danılmazdır. Yəni bu çox böyük bir nəzərə çarpan formada özünü büruzə verir və öz dinamik inkişaf tərzindədir. Bu kontekstdə bizim deməli turizm institutunun yaradılmasının nəinki turizm aləmində, eyni zamanda Azərbaycan təhsil sistemində bir yenilik, bir inqilab kimi qəbul edirəm. Mədəniyyət və Turizm Nazirliyinin təşəbbüsü ilə yaradılan Turizm İnstitutunun ötən il tələbə qəbulu üzrə Dövlət Komissiyasının reytinqinin nəticəsinə əsasən tələbə axını üzrə 3-cü yeri tutduğu da sevindirici haldır. Turizm sahəsi ümumiyyətlə bizdə yeni bir sahədir. 2001-ci ildən bu sahə inkişafı başlanıb və turizm sahəsində peşəkar kadrların çatışmamazlığı bugünə kimi hiss olunur. Lakin 2006-cı ildə Turizm İnstitutu
açılıb, artıq fəaliyyət göstərir və 1-2-3 ilə həmin o tədris ocağının tələbələri qutarandan sonra bizdə əlbəttə ki, turizm sahəsində peşəkar kadrların səviyyəsi də sayıda artmaqda olacaq. Azərbaycan dövlətinin apardığı məqsədyönlü siyasət nəticəsində artıq turizmin infrastrukturunun formalaşdırılması üçün mühüm addımlar atılıb. Statistikaya nəzər salsaq, ölkədə aparılan quruculuq və abadlıq işləri turizmin inkişafına bilavasitə təkan verib. Xüsusən də regionlarda yol təsərrüfatı infrastrukturunun yenidən qurulmasının faydası olduqca böyükdür. Sabaha hesablanmış ən mühüm addımlardan biri də Azərbaycan Respublikası turizminin inkişafına dair 2008-2016-cı illər üçün dövlət proqramıdır ki, bu proqramda Respublikamızda turizmin inkişafının gələcək strategiyası müəyyənləşib. 2007-ci ildə Hilton şirkəti ilə əldə edilmiş menecment kontraktına görə Hilton Bakı otelinin tikintisi üzrə işlər başlanıb. Yapacağımız Hilton oteli 26 mərtəbədə olacaq. İçində 308 otaq olacaq. Bu 308 otağının hepsi deluks otaqlar olaraq da servis görəcək. İki mərtəbəsində konferans otaqları, balo salonu, 500 nəfərlik, 600 nəfərlik konferans otaqları olacaq. Eyni zamanda 25-ci mərtəbədə bütün Bakı'nın manzarasına, deniz manzarasına, şehir manzarasına hakim olan bir fitness center olacak. Ve en 26. mertebesinde de yine bir restoranı olacak. Bugün de ben bunu size bildirmekten çok memnunum ki inşallah 2011'in birinci kuartını da Hilton tamamlamış olacak. Xaçmaz rayonunda Nabran istirahat sonrasında inşa edilen Bellamont adlı istirahat merkezi de öz orijinallığı ilə seçiləcək. 5 mərtəbəli otel binası və kateclərdən ibarət yeni kompleks daha bir yeniliyi ilə də fərqlənəcək. Burada 1 hektar sahəyə malik. Bölgədə analoqu olmayan hovuz inşa edilir. Hər cür müasir təminatı olan bu istirahət mərkəzinin bir hissəsi meşə ilə əhatələnəcək. Biz bu günləri mövcud olan infrastrukturla və mövcud olan zonaların inkişafı ilə tək məşğul deyilir. Bu günləri dövlətin xüsusi bir proqramı var. Bu, məsəl üçün, orada xüsusi layihələrin həyata keçirməsindən ibarət bir neçə dövlət əhəmiyyətli proqramlar icra olunur. Misal üçün, deyə bilərəm ki, hal-hazırda Musar rayonunda, Ləzə kəndinin yanında yerləşən o zolaqda Azərbaycanda ilk turizm, qış-yay turizm istirahat kompleksi yaradılması haqqında qərar verilib və artıq oraya tədqiqatların aparılmasının və proqramın hazırlanmasına dövlət tərəfindən vəsait ayrılır. Biz bu işi artıq sürətlə aparırıq. Hal-hazırda Avstriyanın şirkətlərinin nümayəndələri regionda Şahdağ ətəyində öz fəaliyyətini davam elətdirirlər. Orada dərin özüllü, yəni qazıntılar gedir və artıq Azərbaycanda yeni lift təsərrüfatının, yəni ki, eskalatorların quraşdırılması, orada yeni şəhərciyin salınması, onun kommunal təsərrüfat infrastrukturunun yaradılmasına dair dövlət tərəfindən artıq vəsait ayrılıbdır. Biz bu işi təxminən 2-3 il müddətində tamamlamağı, yəni ki, birinci mərhələsini tamamlamağı nəzərdə tuturuq və əminəm ki, o birinci infrastruktur mərhələsi başa çatandan sonra artıq ciddi sərmayəçilərin ora daxil olmasına şərait yaradılacaqdır. Xəzərin qoynunda Krokus qrupun gerçəkləşdirilməyə başladığı Flamingo adlı 7 ulduzlu premium klas dərəcəsində olan otel və turizm qəsəbəsi Azərbaycanın turizm potensialının imkanlarının daha da təkmilləşdirilməsi baxımından mühüm layihədir. Layihələndirilməsində Krokus Group rəhbərliyinin birbaşa iştirak etdiyi 50 hektar ərazidə yerləşən 70 möhtəşəm tikilidən ibarət mükəmməl servis və mühafizə sisteminə malik bu möhtəşəm kompleksin öz ayrıca infrastrukturu,
çimərliyi, yolu, tenis kortu, futbol meydançası, spa və fitness mərkəzi olacaq. Kurort qəsəbəsində tikiləcək hər bir villa ayrıca hovuza malik olacaq. Əvvəllər ərazidə mövcud olmuş pansionatın yenidən qurularaq 5 ulduzlu otel səviyyəsinə gətirilməsi nəzərdə tutulur. Nardarandakı layihənin ilkin mərhələsi artıq 2007-ci ildə yekunlaşdırılıb. Şəxsən Krokus qrupun rəhbəri Araz Ağlarovun çertyojları əsasında Rusiyadakı maşınqayırma zavodlarından birində sifarişlə hazırlanmış torpaq soğurucu qurğunun köməyi ilə gələcək tikintilər üçün sahilin dəniz səviyyəsindən hündürlüyünü 3-5 metr qaldırmaq üçün dənizin dibindən saatda 400 kubometr qum soğurularaq boru ilə sahilə vurulur. Bakının mərkəzindən cəmi 30 dəqiqəlik məsafədə yerləşən bu kompleks öz orijinallığı ilə nəinki Azərbaycanda, bütün regionda təkrarsız olacaq və yaxın gələcəkdə regionda buna bənzər bir kurort qəsəbəsinin yaradılması ağla sığmazdır. Turizm o sahədir ki, onun inkişafı ilə hər bir regionun, hər bir kəndin, hər bir şəhərinin iqtisadi inkişafı istər-istəməz inkişafda olur. Əlavə olaraq da demək olar ki, 2001-ci ildə Azərbaycana gələn turistlərin sayı 400-ü aşmırdısa, bu günləri Azərbaycana gələn insanların sayı 1 milyon 300 minə qədər çatıb, onlardan təxminən 1 milyona qədər biz insanları turizm məqsədli idman, ziyarət, səyahət, mədəni turizm, kongres turizmi, fuarlar, yəni sərgilər turizmi müxtəlif növlərinə təxminən 1 milyona qədər adama qədər Azərbaycana bu günləri gəlir. Və sözsüz ki, bu infrastrukturun genişləndirilməsi, Azərbaycanda müasir tipli nəqliyyat vasitələrin yaradılması, yəni ki, bu günləri limanlar tikilir, Gəncə aeroportu, Naxçıvan aeroportu, Lənkəranda, Zaqatalada, Şəkidə bu aeroportların tikilməsi sözsüz ki, böyük bir təkan verəcək. Odur ki, biz turizmin özəl sektorun prioritet inkişaf istiqamətlərindən biri kimi qiymətləndirərək hesab edirik ki, növbəti 15-20 ildən sonra Azərbaycan turizmin onun büdcəsində çox hiss edici dərəcədə öz, yəni ki, töhfəni verən bir sahəyə çevriləcəkdir.